Sponsor: İlğım, ədviyyat möcüzəsi. Salam dəyərli izləyicilərim. Bugün sizə çoxlarının əziyyət çəkdiyi bir problemdən, qarında köpdən danışacağam. Qarında köp olması bir çox xəstəliklərin simptomudur. Bəli, qarında qaz səbəbsiz yaranmır. Üstəlik, bunun bəzən çox ciddi səbəbləri ola bilir. Bugün sizə köpün əmələ gəlmə səbəblərindən, onun qarşısına almaq üsullarından bəhs edəcəm. Əminəm ki, bu videodan sonra əksər insanda köp problemi qalmayacaq. Diqqət ekrana. Dəyərli izləyicilər, bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi, şərh yazmağı, bir bax YouTube kanalımıza abunə olmağa sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Əksərən qazın yaranması yemək vərdişlərindən asılıdır. Bu qidalar qaz hasilatının artmasına səbəb olur. Məsələn, yağ, süd məhsulları, paxlallar, qulançar, brokoli, mərci və şirniyyatlar. Sadaladığım qidaları qədərindən artıq qəbul etdikdə köp problemi qaçılmazdır. Başqa bir səbəb isə mədiyə həddindən artıq havanın daxil olmasıdır. Bu nə zaman baş verir? Saqqız çiynəyəndə, siqaret çəkəndə, qazlı içkilər içəndə, bərk konfetləri və sormaları soğuranda. Köpü necə azalda bilərik? Meteorizm, yəni köpün yaranma səbəbi bağırsaq, mədaltı vəz, mədə və öz kisəsi xəstəlikləri olduğu hallarda müayinə və müalicə üçün həkimə müraciət etməlisiniz. Ancaq əksər hallarda qaz yaranmasının təhlükəli bir səbəbi yoxdur və yemək vərdişlərindən asılıdır. Həyat tərzinizi, rasionunuzu dəyişməklə problemi özünüz də həll edə bilərsiniz. 1. Karbohidrat və yağ məhsullarını azaldın. Bu qida komponentlərini həzm etmək nisbətən çətindir və daha çox zaman alır. Üstəlik, onların parçalanmasının nəticələrindən biri də məhz qazdır. 2. Qida gündəliyi tutmağa çalışın. Orada nə yediyinizi, nə qədər yediyinizi və bağırsaqlarınızın bu yeməyə necə reaksiya verdiyini yazın. Beləliklə, hansı məhsulların sizdə köp yaratdığını müəyyən edəcəksiniz. Həmin qidaların istehlakını azaltmaqla da bu problemi həll edə bilərsiniz. 3. Mümkün qədər təmiz su için. Bu, həzmin yaxşılaşdırılması və artıq qazların çıxarılması üçün vacibdir. 4. Daha az hava udmağa çalışın. Bunun üçün siqaretdən və qazlı içkilərdən imtina edin. 5. Kiçik porsiyalarla yiyin. Bununla bağırsaqlarda təzyiqin artmamasına və qidanın oradan rahat keçməsinə nail olacaqsınız. 6. Hər gün fiziki fəaliyyətə vaxt ayırın. Bu, bağırsaq hərəkətliyinin stimullaşmasında mühüm amildir. Sadə və yerinə yetirilməsi asan olan tövsiyələrdən əlavə, təbii vasitələrin köməyi ilə də qazların həcmini azaltmaq mümkündür. 1. Nanə. Bu bitkinin tərkibində bağırsağın hamar əzəllərinin spazmalarını aradan qaldırmağa kömək edən mentol var. Nanə artıq qazı və şişkinliyi azaldır. Nanə çayı içməkdə, onu bol miqdarda yeməklərə qatmaq da köməyinizə çata bilər. 2. Çoban yastığı. Çoban yastığı həm iltihab əleyhinə, həm də spazmalitik xüsusiyyətə malikdir. Mədə bağırsaq traktında iltihabı aradan qaldırır, spazmları azaldır. Onun bu hünərləri həzmi yaxşılaşdırmağa və qaz yaranmasını azaltmağa köməkdir. Mütəmadi olaraq çoban yastığı çay için bu problemlərdən sizi xilas edəcək. 3. Şüüd. Şüüddə qaz qovucu xüsusiyyətlərə malik olan efir yağları olduğundan qarında köpü aradan qaldırmağa köməkdir. Şüüdü çay kimi dəmləyərək içə bilərsiniz. Yeməklərə də qatmağı unutmayın. 4. Zəncəfil. Zəncəfil iltihab əleyhinə xüsusiyyətlərə malikdir. Həmçinin həzmi yaxşılaşdırmağa da köməkdir. Bununla da qaz problemini aradan qaldırır. 5. Keşniş. Bu göyərtə tərkibindəki efir yağları sayəsində bağırsaqlarda spazmı və ağrıları aradan qaldırır. Qarındakı köp bağırsaqların, eləcə də digər daxili orqanların işində pozulmalar olduğunun göstəricisidir. Söhbət hansı pozulmalardan gedir? İndi sizə deyəcəm. 1. Metarizmi təhrik edən ilk xəstəlik divertikulitdir. Bu xəstəlik qalın bağırsağın divarlarında yerləşən kiçik kisələrin, divertikulların iltihabı ilə xarakterizə olunur. Xəstəliyin əsas səbəblərindən biri rasionda lif çatışmazlığıdır. Divertikulun iltihabı və ya infeksiyası bağırsaqların daralmasına, yaxud tıxanmasına, qazların yığılmasına səbəb olur. Nəticədə narahatlıq hissi, ağrı və köp yaranır.
Həmçinin divertikulitlə əlaqəli iltihab normal bağırsaq mikroflorasında zədələyir. Bu qidanın mənimsənilməsi prosesini pozur. Divertikulitin tibbi müdaxilə və müalicə tələb etdiyini qeyd etmək vacibdir. Ona görə də bu xəstəliyin varlığından şübhələnirsinizsə, diaqnoz və müvafiq müalicə üçün həkimə müraciət etməlisiniz. 2. Qarında köpün yaranmasının ikinci əsas səbəbi qluten həssaslığı olaraq bilinən çölyak xəstəliyidir. Qluten buğda, arpa və yulafda olan zülal komponentidir. Həssaslıq yaşayan insanlar qluten istehlak etdikdə nazik bağırsağın selikli qişası zədələnir. Meydana çıxan avtoimmun xəstəlik çölyak xəstəliyi adlanır. Bu xəstəlikdən əziyyət çəkən insanlarda qida maddələrinin nazik bağırsaq tərəfindən sorulmasında problem yaşanır. Nəticədə həzm prosesi pozulur və artıq miqdarda qazlar yaranır. Çölyak xəstəliyi zamanı bağırsaqlarda bəzi bakteriyalar o qədər çoxalır ki, onlar dominant olur. Onlar qida komponentlərini, xüsusilə həzm olunmayan şəkərləri və lifləri parçalayır. Nəticədə qaz əmələ gəlir. 3. Öd kisəsi xəstəlikləri də qaz yaranması ilə əlaqələndirilə bilər. Öd daşı xəstəliyində öd suyunun bağırsaqları ifrazında problemlər baş qaldırır. Nəticədə bağırsaqlarda mikrofloranın disbalansı yaranır ki, bu da qazların artmasına səbəb olur. Öd kisəsinin xroniki iltihabı olan xolesistit də qarında şişkinlik yarada bilir. 4. Qarında köpün 4-cü səbəbi mədə xorasıdır. Xoralar mədənin, 12 barmaq bağırsağın və həzm sisteminin digər hissələrinin selikli qişasında əmələ gəlir. Mədə xorasının yaranmasının əsas səbəbi mədə daxilində olan turşu gələvi balansının pozulmasıdır. Mədənin və ya 12 barmaq bağırsağın divarında xora və ya zədə varsa, mədə turşusu toxumanın daha dərin təbəqələrinə nüfuz edə bilər. Bu da həzm problemlərinə səbəb olur. Qidaların qeyri kafi həzm olunması qaz əmələ gəlməsini sürətləndirir. Mədə xorası tez-tez Helicobacter pylori bakteriyası ilə əlaqələndirilir. Bu bakteriya mədənin və ya 12 barmaq bağırsağın selikli qişasının iltihabına səbəb olur. Mədə bağırsaq traktındakı normal mikroflorasını zədələyir. Nəticədə həzm prosesində dəyişikliklər baş verir və qaz istehsalı artır. Bağırsaqdakı xoralar və ya bağırsaq divarlarının zədələnməsi bağırsaqlarda daralma yaradır. Beləcə, qidanın həzm sistemindən keçməsi yavaşlayır. Bağırsaqlardakı hərəkətlilik əks istiqamətə yönəlir. Nəticə tanışdır. Köp. 5. Qarında köp apendisitin də simptomlarından biri hesab edilə bilər. Lakin apendisitlə qaz meydana gəlməsi arasında birbaşa əlaqə yoxdur və qazlar xəstəlik prosesində digər amillərin nəticələri ola bilər. Məsələn, apendisitin iltihabı bağırsaqlardan qidanın normal keçməsinə mane olur. Bu da qaz yaranmasına və bağırsaqların genişlənməsinə gətirib çıxarır. Nəticədə köp yaranır. 6. Daimi köpün 6-cı səbəbi irritabl, yəni həssas bağırsaq sindromudur. Bu, həzm sisteminin funksional pozğunluğu hesab edilir. Müxtəlif simptomlarla xarakterizə olunur. Qarında ağrılar, bağırsaq deformasiyası və daimi şişkinlik. Bu sindroma malik insanlarda bağırsaqlarda uzanma və ya təzyiq kimi bir sıra stimullara qarşı həssaslıq inkişaf edir. Hətta az miqdarda qaz yığılması belə narahatlıq və şişkinlik hissi yarada bilir. 7. Qazın növbəti mümkün səbəbi pankreatitdir. Mədaltı vəzin iltihabı nəticəsində qida normal şəkildə həzm olunmur. Bağırsaqlarda qida kütlələrinin fermentasiyasının inkişafı ləngiyir və qaz əmələ gəlməsi intensivləşir. 8. Laktoza həssaslığı və qida allergiyası da qazın artmasına səbəb ola bilər. Laktoza həssaslığının səbəbi süd şəkərinin parçalanmasına məsul olan laktaza fermentinin çatışmazlığıdır. Bu hal mövcuddursa, süd şəkəri birbaşa yoğun bağırsağa daxil olur və burada bakteriyalar tərəfindən fermentasiyaya məruz qalır. Nəticədə hidrogen, metan və karbon qazları yaranır. Bu isə şişkinliyə səbəb olur. Qida allergiyası bədənin müəyyən qidalara və ya zülallar kimi qida komponentlərinə qarşı immun reaksiyasıdır. Bu zaman immunitet sistemi anticisimlər istehsal edir və histamin də daxil olmaqla bəzi kimyəvi maddələri sərbəst buraxır. Nəticədə şişkinliklə yanaşı bir neçə simptom baş qaldırmağa başlayır. Histamin qan damarlarını genişləndirir və mədə bağırsaq traktında kapilyar keçiriciliyini artırır. Bu da qazların həcminin çoxalmasına və onların yığılmasına səbəb olur. Hər iki halda həm laktoza həssaslığında, həm də allergiya zamanı düzgün həzm olunmayan və ya allergik reaksiyalara səbəb olan qida komponentləri bağırsaqlarda problem yaradır.
yəni bağırsaqlarda qidanın normal həzmi və fermentasiyası pozulur. Nəticədə isə qaz yaranır. Belə dəyərli izləyicilərim, əminəm ki, sizin üçün çox faydalı bir video oldu. Bu kimi videoların davamını görmək istəyirsinizsə, videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Bizi həmçinin Facebook və TikTok hesablarımızdan da izləyə bilərsiniz. Bir bax yazıb axtarış verməyiniz kifayətdir. Növbəti videolarımızda görüşənədək. Hələlik.